heç bir təhqir, böhtan və dövlət sirri falan yaymadığım üçün ifadə azadlığına birbaşa müdaxilə edirəm. Dedilər ki, döyüş vaxtı, cəbhədə gərginliyin olduğu vaxtda cəbhə haqqında yazmaq qəbul olunan deyil. Belə izah elədilər. Amma düşünürəm ki, bu hələlik bunun ilkin addımıdır və əgər buna qarşı adekvat reaksiya verilməsə vətəndaş cəmiyyəti tərəfindən, sonrakı mərhələlərdə artıq başqa mövzuları da bu milli təhlükəsizlik məsələsinə görə genişləndirə bilərlər. İndiki halda nə baş verir? Prokuror çağırır, deyir ki, sən bir daha bunu yazma. Bu deməkdir ki, indiki halda yazdığı cinayət deyil. Yəni, bu pozuntunun heç biri deyil. Çünki olsa, sən avtomatik cinayət çaşmalısan. Heç buna xəbərdarlıq etməli deyilsən. Tutalım, sən əgər dövlətin mənafiyyənə zərər verən bir yayım görürsənsə, bir nifrət nitqi görürsənsə, öhdəli indiki cinayət çaşırsan. Xəbərdar edib buraxa bilməzsən. Bu aspektdən olanda prokuror senzor roluna girmiş olur ki, sən nə isə yaz, nə isə yazma. Bunu yazsan, bir daha yazsan, səni cəzalandıraram. Azərbaycan hükümətində bu adam çağırmış edir ki, əsas insan baş prokurorluq tamamilə öz hüquqi anatomiyasından qopub belə bir deməli funksiyanı üzərinə götürüb. Bu da mən inanmıram ki, Kamran Əliyevin özünün belə deyək də öz fəaliyyətidir. Bu hakimiyyətin azad sözə, tənqidçilərə, müxalif fikrə qarşı sərgilədiyi ənənəvi, zorakı, təzyiq və təhdid xarakterli bir siyasətin tərkib hissəsidir ki, düşünürəm, icra hakimiyyətindən, təbii ki, söhbət ali icra hakimiyyətindən gedir, daxil olan təlimatlar əsasında bugün baş prokuror, yenə də Zarun sözündən qüvvət olaraq, özünü baş güdüşçü kimi Azərbaycan cəmiyyətinə, sosial şəbəkə istifadəçilərinə tanıtdırır. Əslində baş prokurorluğun bu bütün vətəndaş cəmiyyətinə və bir növ mediaya bir mesajıdır ki, biz hər an yazdığımız hər hansı bir cümləyə görə, bu fərqi yoxdur, kimdən tarixi bir şəxsiyyətdən statdır, şəxsi fikrinizdir, yoxsa hansı informasiya yüklü bir mətindir. Yəni, hər hansı bir fikrə görə, əgər bu bizim xoşumuza gəlmirsə, biz sizi çağırıb narahat edə bilərik. Yəni, hətta bunun cəzalandırıcı bir tədbiri olmasa belə, 3-4 saat orada itirmək, orada dindirilmək, nəyəsə görə hesabat verməli olmaq özü artıq bir növ psixoloji bir yükdür. Ona görə də, hə, əslində bu baş prokurorluğun ifadə azadlığına qarşı vətəndaş cəmiyyətinə və müstəqil mediaya verdiyi bir mesajdır ki, hamı yazdıqları arada iki dəfə düşünməlidir ki, mən bu yazdığıma görə baş prokurorluğa gedib 3-4 saat dindirilməyə razıyam, yoxsa razı deyiləm? Cəmiyyətdə kifayət qədər sosial media alternativ informasiya mühiti rol oynayır və zaman-zaman sosial medianın bu alternativ məlumatlandırma rolu bəzən hökumətin müəyyən etdiyi və ya gözləntisi yaratdığı o propaganda mühitini dəlir. Və bu da o propaganda mühiti lazım olan səviyyədə öz PR da deyə bilərik, PR-ını qura bilmədiyi zaman bu zaman alternativləri necə susturaram, necə qorxudaram ki, mənim təqdim etdiyim ön plana çıxsın, qayğısı yaranır. Məncə bir də bu işin içində bu var.